Davam edirik biz. Sabahınız xeyir olsun, əziz tamaşaçılarımız. Biz hələ proqram başlayanda da anons elədik ki, ali və orta ixtisas təhsili müəssisələrində tələbə köçürmələrinə başlanılıb. Artıq ayın birindən bizim studiyamızda qonağımız var ki, məsələ ilə bağlı daha ətraflı danışacaq. Təhsil Nazirliyinin əməkdaşı Günay xanım İskəndərova buradadır. Günay xanım, xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Tamam, necəsiz, əhvalınız necədir? Çox sağ olun, yaxşı. Hər zaman yaxşı olun. Günay xanım, bildiyimiz qədərilə fevralın 1-dən artıq bu prosesə başlanılıb. Nə vaxta qədər davam eləyəcək və tələbələrin köçürülməsi ilə bağlı qaydalardan məlumat verədiniz? Tələbələrin köçürülməsinə başlayacaq şərtlər nələrdir? Buyurun. Bildiyimiz kimi artıq bir neçə ildir ki, tələbələrin ali və orta ixtisas təhsil məsələlərinin köçürülməsi elektron qaydada aparılır. Bu Təhsil Nazirliyinin mühüm islahatlarından biri kimi hesab eləmək olar. Artıq fevralın 1-dən etibarən köçürülmələrə start verilib. Ümumiyyətlə köçürülmə ildə 2 dəfə olur, payız, qış və yay tətil dövründə. Bu fevralın 1-7-sini əhatə eləyəcək köçürülmə prosesi, daha doğrusu sənəd qəbulu prosesi. 7-sindən sonra sistem bağlanır və sənədlərin emalına başlanılır. Sistemin əsas yaradılmasında məqsəd şəffaflığın təmin edilməsi və tələbələr üçün bu prosesi bacardığımız qədər sadələşdirilməsi olmuşdur. Bu zamana qədər nə qədər tələbə artıq köçürülüb? Varmı belə bir statistika? Bəli, bu semestrə qədər artıq 6000 tələbəni biz köçürmüşük sistem vasitəsilə. Sistemə müraciət edən hər bir tələbə transfer.edu.az saytına müraciət edə bilər. Çox rahat, sadə bir şəkildə. Bəli. Həm burada şəffaflıq qorunur, eyni zamanda proses çox sadə baş verir. Sadədir, bəli, tələbə evdə oturur, sadə qeydiyyatdan keçməklə köçürülmə meyarlarına uyğun olub-olmadığını müəyyən eləyir. Asıl bu meyarlar, nədir bu şərtlər, nədir bu qaydalar? Köçürülmədə iştirak etmək istəyən bir tələbə başlıcı olaraq nələri bilməlidir? Deməli, köçürülmədə əsas meyar bal meyarıdır. Yəni, tələbənin qəbul olunduğu ildə dövlət imtihan mərkəzində imtihan verən zaman topladığı bal onun köçürülmək istədiyi ixtisasın balından yüksək olmalıdır. Əgər bu meyara uyğun gəlirsə, tələbə istədiyi universitetə, universitetin də dəyişə bilər, ixtisasında təhsil alma formasında dəyişə bilər. Bugün yəni çox... ümumilikdə bu müraciətlərə baxsaq, köçürülmə ilə bağlı müraciətlərə bir ümumi yanaşsaq, nəticələr nə deməyə əsas verir? Tələbələr daha çox hansı hallarda köçürülməyə müraciət edirlər və daha çox hansı istəklər burada özünü göstərir? O dediniz ki, ha, ümumi emal prosesi baş verir. O emal prosesindən sonra hansı nəticələr qarşıda səbəblər canlanır? Səbəblər çox göstərilir. Səhhəti ilə bağlı olan köçürülmələr olur. Yəni xaricdə təhsil alır, səhhəti ilə bağlı, maddi vəziyyətlə bağlı, təhsil haqqının çoxluğu ilə bağlı, səhv kodlaşdırma nəticəsində harasa düşür, sonra görür ki, bu onun sahəsi deyil, dəyişmək istəyən olur. Yəni, bir də əsas kriteri bizdə ixtisas qrupudur. Yəni, tələbə əgər birinci qrup üzrə imtihan verib, birinci qrup üzrə təhsil alırsa, yalnız birinci qrupun ixtisaslarına köçürülə bilər. Başqa, yəni tamam profili dəyişməyəcəz. Aha, söhbətinizdə dediniz xaricdə təhsil alan. Xaricdə təhsil alan tələbələrin də bu imkandan yararlanmaq. Təbii ki, xaricdə təhsil alan var. Əcnəbi tələbələr, hətta magistrlər, hər biri bu sistemdən istifadə eləməklə köçürülə bilər. Hər hansısa bir yanlışlara yol verilirmi köçürülmə ilə bağlı? Yəni müraciətlərdə, elektron müraciətlərdən söhbət gedir. Bəlkə də bizi izləyənlərə bir tövsiyə olardı sizin bu fikirləriniz. Bu tarixdən sonra hələ fevralın 7-sinə qədər bir neçə gün var. Daha sığortalı olardı həmin şəxslər. Tövsiyəm ola bilər ki, tələbələr özləri qeydiyyatdan keçsinlər, çalışsınlar. Çünki kimsə onların yerinə qeydiyyatdan keçəndə sənədlərdə səhv yükləmə hallarına rast gəlirik. Sənədləri əvvəlcədən universitetlərdən alsınlar. Yəni, burada akademik transkriptdən, bir də təhsil haqqına borcu olmamasına dair arayışdan söhbət gedir. Başqa sənəd biz tələb eləmirik. Bu sənədləri sistemə yükləyəndə də diqqətli olsunlar ki, sənəd yükləndi yoxsa yox. Bəzən tələbə yükləyir və hesab edir ki, yüklənib sənəd, amma sənəd açanda biz heç nə görmürüyordu. Təbii ki, bu da onun əleyhinə sayılır. Günay xanım, çoxdur mu belə müraciətlər? Ümumiyyətlə, ixtisas dəyişmə arzusunda olan tələbələrimiz var? Təbii ki, var, var. Hər semestr ərzində. Hesab edin ki, bu 7 gün ərzində, keçən ilin statistikasına gəlsək, 7 gün ərzində minlərlə tələbə müraciət edir köçürülməyə. Maraqlıdır. Xeyirli olsun o zaman hər kəs üçün. Sizə də uğurlar. Çox sağ olun. Gəldiyiniz üçün də təşəkkürlər. Əziz dostlar, bir daha xatırladırıq ki, ali və orta ixtisas təhsili müəssisələrində tələbə köçürülməsi prosesi və şərtləri ilə bağlı danışırdıq. Qonağımız Təhsil Nazirliyinin nümayəndəsi Günay İskəndərova idi. Biz isə davam edirik yurdumuzla, yuvamızla. Hara gedirik?
Hara gedirik? Gəncəyə. Gəncəmizə qadın gedirik. Gözəl bir rəssamla tanış olacaq, əziz dostlar. Sürrealist janrda əsərlər çəkən, belə bir üslubda işləyən Mehdi Hüseynovu indi sizə daha yaxından göstərəcəyik, təqdim edəcəyik.